Salam, hər vaxtınız xeyir. Kanalımızın dəyərli izləyiciləri, mən Səmir Rəfiyev hər birinizi salamlayıram. Bu günlərdə sizlər üçün ibtidai sinif müəllimləri üçün həm müəllimlərin şəqablı, həm də sertifikasiya imtahanında qarşımıza çıxa biləcək sual tipləri ilə 6 sual, 6 qızıl qayda. Həmin sualların izahını verəcəm. Zəhmət olmasa kanalımıza abunə olun ki, hər video izahdan xəbərdar olasınız. Eyni zamanda bizim video dərslərimizdən və canlı dərslərimizdən yararlanmaq istəyirsinizsə 051 644 31 54 nömrəsinə yazaraq məlumat əldə edə bilərsiniz. Keçək suallara. 2 hektar üzərindən gəl 6 ar - 890 metr kvadrat. 8900 metr kvadrat bərabərdir neçə desimetr kvadratdır. Birincisi metr e, sahə vahidlərini yazacam. millimetr kvadrat, santimetr kvadrat, desimetr kvadrat, metr kvadrat, ar, hektar. Sonra kilometr kvadrat. Baxaq indi bura. Millimetrlə santimetr arasında 100 dəfə fərq var. Santimetrlə desimetr arasında 100 dəfə fərq var. Metrlə metr kvadratı ilə desimetr arasında 100 dəfə fərq var. Metr kvadratı ilə ar arasında 100 dəfə fərq var. Arla hektar arasında 100 dəfə fərq var. Bizim sualda da deyir 2 hektar üzərinə gəl 600 ar və ə, çıxılsın 8000 900 metr kvadrat. Baxaq. 2 hektarımız, bax hektardan metr kvadratə qədər. Ola sıfırlara baxaq. 1 2 3 4. Yəni 2 hektarımız olacaq 20000 20000 metr kvadrat. Sonra 6 ar. E, metr kvadrat çıxdığımıza görə 6 arı da sevrəcə metr kvadratdır. Metr kvadratlan arın arasında 2 dənə 0 e, var, yəni 100. Üzərinə gələcəyiz, üzərinə gələcəyiz. Deməli 600 metr kvadrat. 600 metr kvadrat gəldiksə oldu 20.000 600 metr kvadrat. 20000 600 metr kvadratdan çıxacağıq. Deməli 8900 metr kvadratı. 8900 metr kvadratı. 0 0. Burdan birim verərik. 16-dan 9 çıxanda qalacaq 7. Burda isə qalır 9. 9-dan 8 çıxanda 1. Burda 1. 11700 metr kvadrat. Amma cavabda bizdən nəyi soruşur? Desti metr kvadrat soruşur. Desti metr kvadratdan metr kvadratdan desti metr kvadratə gediriksə, burdan xətt çəkirəm 11700. Desi metr kvadratdır metr kvadratdan desimetr kvadratə gedirik, 2 dənə sıfırı atırıq yanına. Oldu desimetr kvadrat. İlkincə bu sxemi həddə saxlamalısınız ki, sualı tam işləyə biləsiniz. Keçirik növbəti suala. Katerin öz sürəti çayın axma sürətindən 8 dəfə çoxdur. Kater Katerin öz sürəti çayın axma sürətindən 8 dəfə çoxdur. Kater çayın axını ilə 3 saatda, axın əksinə axın ilə 3 saatda, axın əksinə 3 saatda göldə 3 saat üzərək cəmi 216 kilometr yol getdi. Katerin və çayın sürətini tapın. Birincisi çayın sürətini biz bilmirik. x qeyd edirik. K-nin sürəti isə bundan 8 dəfə çoxdur. Yəni 8x. Axın ilə dediyinə görə biz yazırıq x + 8x. Vurulsu neçə saat yolda olub? 3 saat. 9 9 üçün 27x. Bunu yadda saxladıq. Axın əksinə deyəndə 8x-dan çıxırıq x-i vururuq 3-ə. Deməli oldu. 7 7 üçün 21x sonra göldə 3 saat üzərək 8i bu 8x-i vururuq 3-ə. Bu da verir 24x. Və ümilikdə nə qədər yol gedib? Ümilikdə gedib e, deməli 216 km. Bu x-ləri topluyuruq 27 27 üzərinə gəl 21 üzərinə gəl 24. Cəmi eləyir 72x = 216. Və 216-nı 72-yə bölsə x-imiz olacaq 3 kilometr. X 3düsə, demək çayın sürəti 3 kilometrdir, çay. Kater isə bundan neçə dəfə çoxdur? 8 dəfə. 3-ü vurarıq 8-ə. 24 kilometr/saat keçən növbəti tipli suallarımıza. 16 stolu 8 işçi 12 saatda düzəldirsə, 40 stolu 6 işçi neçə saatda düzəldər? E, i̇şçi məsələlərinə aid olan bir sual tipidir. Hər il qəbulda rast gəldiyimiz sual tiplərindəndir. Demə burda hansı düsturdən istifadə etməliyik? İşçi zaman bir də iş 16 stol işimizdir. Şının altına yazırıq. 8 işçi işin altına 12 saatı bura yazacağıq zaman altına. Sonra 6 işçi 40 stolu x saatı düzəldir. Düz əksinə. Deməli çarpaz 8-i vurarıq 12-yə, vurarıq 40-a. Bölərək 6 vursun x vursun 16. 12 ilə 6 ixtisar gedər, 2 qalar. 8 ilə 16 ixtisar gedər, 2 qalar. Bu 2 ilə də bu 2 getdi. X-ımız olar 40. Demə nəça saatı düzəldə bilərlər? Cavabımız olacaq 40 saatı. Növbəti sualımız 4-cü sualdır. Qabın 8/5 hissəsi dolu olarsa, kütləsi 33 kq-dır. 1/4 hissəsi boş olarsa, kütləsi 39 kq olur. Boş qabın kütləsini tapın. Yazırıq: Qab üzərinə gəl 8/5 su = 33 kq əgər ki qabın 4də 1 hissəsi boşdusa, qabımız 4 hissədən ibarətdir. Bunun 1 hissəsi boşdursa, demə 4də bura boşdursa, bura boşdursa, qalan hissə doludur. 4də 3 hissəsi doludur. Yazıram, qab üzərinə gəl 4də 3 su = 39 kq. İndi tərəf-tərəfə silsək qabla qab gedir. 4/3-dən -də 8/5-i bərabər eləyirik. 39-33. 4/3-dən -də 8/5 çıxmaq üçün ortaq məxrəc elə 8, 8 gətirərir. Buranı 2-yə vuraram, olacaq 6-5 su bərabərdir. 39-dan 33 çıxsa qalacaq 6 kq. 8-də 1 hissəsi 6 olan ədədi tapırıq. Yəni 6*8 = 48. Su bərabərdir 48 kq. Su 48 kq-dsa, bizdən boş qabın kütləsini soruşur. O zaman necə yazarıq? 48-in 48-in 8də 5-i taparıq. 48-i 8-ə bölsək 6, 6 * 5 = 30. Yəni bu tənlikdə bu hissə də 30 kq-dsa, qabla 30-un çəkisi 33-dürsə, 33-dən 30-u çıxarıq, qabın boş çəkisi 3 kq olacaq. Bizdən qabın çəkisini soruşursa 3 kq. Suyu soruşsa idisə 48 kq ümumi soyunu tutumu olacaqdır. Növbəti sualımız 5-ci sualdır. 5-ci sualda bizə deyir ki 31-dən 101 141-ə kimi ədədlər bir-birinə vurduqda hasil neçə sıfırla qətarır? Bu tipləri hansı qayda ilə yazırıq? 31-i bölürük ilk öncə 5-ə. 6 dəfə düşür. Qalığa baxmırıq əcəl çı na tamam qismət 5-ə bölünürsə bir də 5-ə bölürük. Bölürük 5-ə. Oldu 1. 6 / 1 oldu 7. Yəni 31-ə qədər ədədlər bir-birinə vursaq 7 sıfırla bitəcək. Sonra 141-i 141-i bölürük 5-ə. 28 dəfə düşür. Qalığı ilə yenə işimiz yoxdur. 28 5-ə bölünürsə bir də bölürük düşdü. 28-i 5-ə böləndə 5 düşür. Həmin aldığımız 5 yenə də 5-ə bölünəcək. Dəfə. 28, 1 dəfə. Toplayırıq. 28 üstəgəl 1 üstəgəl 5. Olacaq 34. 34-dən 31-ə qədər olan sıfırları saya çıxırıq. 34 - 7 = 20 27. Demək, e, neçə sıfırla bitəcək? 27 sıfırla bitəcək. Bu tipli misallarda 5-ə bölmə qaydasını tətbiq etməklə sualların cavabını tapa bilərsiniz. Növbəti sualımız 6-cı sualdır. Deyər bir torbada 17 sarı, 16 yaşıl, 7 qırmızı top var. Torbaya baxmadan ən az Nəçə top götürmək lazımdır ki, 4-ü eyni rəngdən olsun? Torbada 17 sarı var. 16 yaşıl var. 7 qırmızı var. Ən az neçə top götürmək lazımdır ki, 4-ü eyni rəngdən olsun? Yəni e, burada bizə demir sarı eyni rəngdə olsun, yaşıl eyni rəngdə olsun və ya qırmızı eyni rəngdə olsun. Dördü mütləq eyni rəngdə olmalıdır. Rənglərin sayı, neçə rəyimiz var? 1, 2, 3 rəyimiz var. 3 vurulsun, şərtdə soruşulandan 1 vahid kiçik. Yəni 4 deyilsə, 4-dən çıxırsan 1-i. Qalır 3. 3 vurulsun 3 üzərinə gəlsin 1. 10 top çıxarsa, mütləq dördü eyni rəngdə olacaq. Amma ə, bizdə şərtdə belə soruşsu idi ki, deyək ki, deseydi ki, hər rəngdən 4-ü çıxmış olsun. Onda biz nəni etdik? Böyükləri, yəni çox olanları çıxardardıq, 16 ilə 17-ni çıxardardıq. Üstünə də şərtdə 4 deyirsə 4-ün gələrdik. Amma bu tipləri necə yazacağıq? Ya ümumi rənglərin say 1 2 3 rəyimiz var. 3-ü vuracağıq. 4 çıxılsın 1-ə üstünə də 1 gələcək. 10 da top çıxardandıqdan sonra burada nə olacaq? Mütləq 4-ü eyni rəngdə olacaq. Əgər ki bu tipli videoların davamlı olmasını istəyirsinizsə, kanalımıza abunə olun ki, hər video izahlarından xəbərdar olasınız.